نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد أعزائي değerli kardeşlerim Allah subhanahu taala'dan isterim ki Allah taala sizlere bereket versin. Allah taala bizleri ve sizleri Ramazan ayına yetiştirsin ve Allah taala bizleri Ramazan ayında özünün razı kaldığı şekilde ibadet etmeyi nasip eylesin. Ve Allah subhanahu taala bizlere daima belə güzel meclislerde toplanmağı nasip eylesin. Ve elbette yani bu Moizənin, nəsiyyətin, xatırlatmanın daima bizə faydası var. Daima bizim üçün yəni bunun xeyri var. Və daima bizim buna ehtiyacımız var. Çünki xatırlatmaq insanı bir növ qafillikdən oyanmasına səbəb olur. Yəni nəsiyyət, moizə insanın qafillikdən oyanmasına səbəb olur. Və əlbəttə ki, mömin kimsə ahirəti üçün əməl görməlidir. Axirəti üçün öz tədarükünü görməlidir. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Və təzəvvudu fə innə xeyrə zədi təqva." Tədarük görün, həqiqətən ən xeyirli tədarük Allahdan qorxmaqdır. Ən xeyirli tədarük insanın Rəbbindən qorxmasıdır. Və insan axirəti üçün əməl etməlidir. Allah Subhanahu taala ona verdiyi, yəni bu möhlət diyarında, bu müvəqqəti həyatda əməl etməyə salih əməllərini artırmağa həris olmalıdır. Və nə qədər artırsa, əlbəttə ki, insanın özü üçündür, insanın öz xeyrinədir. Yəni, insanın etdiyi salih əməllərinin çox olmasının Allaha heç bir faydası yoxdur. Sadəcə insanın özünə də faydası. Və nə də ki, insanın etdiyi günahlarının Allaha heç bir zərəri yoxdur. İnsanın özünədir, insanın etdiyi günahlarının zərəri. Və İnsan düşünməlidir ki, yəni qarşısında geniş yoxuşlu bir gün var. Qarşısında geniş yoxuşlu bir gün var, ağır bir gün var, yəni axirət günü var və bu gün üçün öz tədarükünü görməlidir. Salih əməllərini artırmalıdır. Yəni baxın, insanın bütün xoşbəxtçiliyi, həm dünya və axirət xoşbəxtçiliyi hamısı salih əmələ bağlı. Hər bir şey salih əmələ bağlıdır. Baxın, yəni müminin dünyada ikən ən çox sevdiyi, belə deyək ki, ümid etdiyi nədir? Dünyadan iman üzərində köçmək. Dünyadan iman üzərində köçmək. Yəni insanda salih əməl olmazsa, bu da olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm Səhih Buxarıda gələn hədisdə buyurur ki: "Mən əşə alə şeyin mətə aləyhi." وَمَنْ مَاتِ عَلَى شَيْءٍ بُعْثَ عَلَيْهِ Kim neyin üzərində yaşayarsa, onun üzərində də ölər və kim neyin üzərində ölərsə, onun üzərində də dirilər. Yəni, baxın, yəni nə qədər salih əmələ ehtiyacımız var ki, hətta yəni, bu dünyadan köçərkən iman və salih əməl üzərində köçək. Və Allah təala Quran-ı Kərimdə İsra surəsində buyurur ki, وَمَنْ أَرَادَ الْآخِرَةَ وَسَعَى لَهَا سَعْيَهَا Kim ahirət diyarını istəyərsə, və onun çalışqanlığını, onun səyini göstərərsə. Yəni, baxın, Allah təala ahirət diyarını istəyərsə deyib dayanmadı. Deməli, istəməklə mümkün, yəni kifayət olunmur. Sadəcə istəmək kifayət deyil. Hətta insan ahirət üçün səyini, çalışmasını, yəni salih əməllərini görməlidir ki, hətta yəni uğur tapan, nicat tapan kimsələrdən olsun. Və insanın bu dünyadan salih əməl üzərində və iman üzərində köçməsinin dünyada ikən, bu möhlət diyarında ikən, ona verildiyi bu müddətdə, bu həyatı boyu salih əməl üzərində olması mühümdür. Yəni, nə qədər çox salih əməl olarsa, nə qədər insan daimi salih əməl üzərində olarsa, bir o qədər də insanın dünyadan salih əməl üzərində köçməsinə səbəb olur. Yəni, baxın, buna bir hekayə danışacağım bu barədə. Deməli, İmam Buxar Rahimullahın şeyhlərindəndir.
Musa ibn İsmail Ət-Təbuzəki. İmam Buxarının şeyhlərindən olub. İmam Buxar ondan hədis götürüb. Və Musa ibn İsmail Ət-Təbuzəki rahimehullah öz şeyhi barəsində danışır. Həmməd ibn Sələmə barəsində danışır. Həmməd ibn Sələmə barəsində danışır. Həmməd ibn Sələmə böyük mühəddislərdən idi. Yəni elə bir sünnə kitabı yoxdur ki, orada onun yüzlərlə hədisi olmasın. Yəni böyük mühəddislərdən idi. Və Musa ibn İsmail nə deyir? Deyir ki, "Ləv ənni qultu ləkum mə rəəytu Həmməd ibn Sələmə dəhikən, ləsadəqtu." Deyir ki, əgər mən sizə desəm ki, Həmməd ibn Sələməni heç vaxt gülən görmədim, bilin ki, deyir ki, mən doğru deyirəm. Heç vaxt deyir ki, onu gülən görmədim, mən sizə belə bir söz desəm, bilin ki, deyir ki, mən doğru deyirəm. Deyir ki, "Vəhüvə qassəmə nəhərəhu." O deyir ki, gününü ibadətlərə bölmüşdür. Gününü ibadətlərə bölmüşdür. Ya deyir ki, Quran oxuyurdu, ya namaz qılırdı, ya zikr eləyirdi, ya da insanlara hədis danışırdı. Baxın, 4 dənə əməl. Həmməd ibn Sələmə rahimehullah. Deyir ki, ya Quran oxuyurdu, ya namaz qılırdı, ya zikr eləyirdi, ya da ki, insanlara hədis danışırdı. 4 dənə əməl. Yəni, onun gün ərzində etdiyi əməllərdən 4 dənə əməli sayır. Və baxın, yəni düşünün bir kimsə ki, əgər bir kimsənin günü bu ibadətlərə bölünübsə, ki belə ibadətlərə, yəni Quran oxumaq, namaz qılmaq, zikr eləmək və insanlara hədis danışmaq, dəvət eləmək, yəni insanın günü belə ibadətlərə bölünübsə, insanın sonluğu sizcə necə olur? İnsanın dünyadan köçməsi hansı əməl üzərində olur? Əlbəttə ki, Allah subhanahu taala qullarına zülm eləmir. Və ona görə Əl-Həsən Əl-Müəddib rahimehullah deyir ki, "Mə təhəmməd ibn Sələmə fi-ssalə fil-məscid." Deyir ki, Həmməd ibn Sələmə məsciddə namaz qılarkən öldü. Məsciddə namaz qılarkən öldü. Yəni buna görə, yəni baxın, insanın dünyadan salih əməl üzərində, iman və salih əməl üzərində köçməsinə səbəb nə oldu? İnsanın dünyada ikən salih əməllərini artırmasına, insanın nafilə ibadətlər üzərində olmasına, insanın Rəbbinə yaxınlaşdıran əməlləri artırmasına. Çünki bu sənin xeyrinədir. Bu sənin xeyrinədir. Və insan sabahsı günü, qiyamət günü xəzinənin ağzını açıb boş görəndə özündən başqa heç kimi qınaya bilməz. Öz nəfsindən başqa heç kimi danlaya bilməz. Yalnız öz nəfsini danlaya bilər ki, niyə eləmədim, niyə etmədim, boş vaxtım var idi, məşğuliyyətim yox idi, xəstə deyildim, sağlam idim, amma bu ibadətləri eləmədim. Və ona görə insan salih əməllərini artırmalıdır. Salih əməllərini artırmalıdır ki, hətta ahirətdə qurtulan kimsələrdən olsun. Baxın, insanın dünyadan salih əməl üzərində köçməsi. Və bundan sonra nə gəlir? Bərzəx həyatı, qəbir həyatı. Bəli, hətta qəbir həyatında belə sənin salih əmələ ehtiyacın var. Salih əmələ möhtacsan və salih əməlin faydası ilə faydalanacaqsan. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün iki qəbrin yanından keçir və deyir ki, bu qəbir sahibləri kimlərdir? Və deyirlər ki, filan kəssə filan kəs. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allaha and olsun, iki rəkət namaz onlar üçün sizin yaşadığınız bu dünyadan daha sevimlidir. Yəni, baxın, iki rəkət namaz deyir ki, hansı ki, biz bugünkü gün o iki rəkət namazı səhlənkar yanaşırıq. O iki rəkət namaz deyir ki, bu iki nəfər üçün, qəbirdə olan kimsələr üçün, sizin yaşadığınız bu dünyadan daha sevimli. Böyük əməl demədi. Demədi həcc eləmək, demədi ümrə eləmək, demədi zəkat vermək, dedi iki rəkət namaz. Yəni, baxın, insanın o çətin məqamda necə salih əmələ ehtiyacı var. Necə salih əməlinin olmasına, yəni salih əməllərinin çox olmasına nə qədər möhtacdır. Nə qədər ehtiyacı var. Bəli, qəbirdə də sənin bunun faydası var. Qəbirdə də sənin salih əməllərinin sənə faydası var. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, qul, yəni dəfn olunduqdan sonra, mömin kimsə dəfn olunduqdan sonra, Quran onun başının üzərində dayanar və onu qoruyar.
Və ayaqları tərəfindən onun deyir ki, məscidə keçməsi durar. Məscidə getməsi durar və onu əzabdan qoruyar. Və əlləri tərəfindən də deyir ki, onun Allah yolunda verdiyi sədəqəsi durar. Onu əzabdan qoruyar. Yəni, baxın, qəbirdə qorunmağa səbəb nə oldu? Salih əməllər. Salih əməllər. İnsanın Quran oxuması, məscidə getməsi və bunlar hamısı, baxsan belə əksəriyyəti, nafilə ibadətlərdir. Bəzən görsən ki, bizim səhlənkarlıq etdiyimiz nafilə ibadətlərdir. Halbuki insanın o çətin məqamlarda nafilə ibadətlərə ehtiyacı var. Nafilə ibadətlərə ehtiyacı var. Və ona görə insan, yəni, salih əməllərini artırmalıdır. Ahirət diyarı üçün lazımı qədər salih əməllərini artırmalıdır. Və bu ibadətlərini, salih əməllərini həm ixlasla, həmçinə də ki, Peyğəmbər s.ə.v-in sünnəsinə uyğun etməlidir. Salih əməllər artmalıdır. Əgər qurtulmaq istəyirsənsə, hamısı buna bağlıdır. Hər bir şey. Bax, qəbirdən sonra nə gəldi? Yəni, qiyamət. Və qiyamətdə çətin məqamlar var. Yəni, baxın, əməllərin tərəzidə ağır gəlməsi nəyə bağlıdır? Əməllərə. Salih əməllərin olmasına. Əgər salih əməllər çox olmazsa, günahlar ağır gələcək. Peyğəmbər s.ə.v-in hovuzundan su içmək. Nəyə bağlıdır? Sünnəyə əməl etməyə. Sünnə əhli oradan içəcək. Bidət əhli və yaxud da ki, digər kimsələr oradan içməyəcəklər. Həmkinin sıratın üzərindən keçmək. Nəyə bağlıdır? Salih əmələ. Salih əməl olmalıdır ki, insan bu məqamlardan qurtulsun. Bu məqamlardan keçsin. Baxın, bütün əməllər. Yəni, insanın dünyadan köçərkən salih əməl üzərində olması, iman üzərində olması, bərzəx həyatında qəbrinin cənnət baxçalarından bir baxça olması, həmçinin qiyamətdə əməllərinin tərəzidə ağır gəlməsi, sıratın üzərindən keçmək, hamısı əmələ bağlıdır. Və hətta bundan sonra cənnətə daxil olmaq belə. Hətta bundan sonra cənnətə daxil olmaq belə əmələ bağlıdır. Əməl olmalıdır. Mütləq əməl olmalıdır. Və baxın, bir gün Peyğəmbər s.ə.v sahabələrdən birisinə deyir ki, məndən nə istəyirsənsə istə, sənin üçün dua eləyim. Və sahabə deyir ki, cənnətdə səninlə birgə olmaq istəyirəm. Və Peyğəmbər s.ə.v nə deyir? Deyir ki, başqa bir şey istə. Deyir ki, cənnətdə səninlə birgə olmaq istəyirəm. Və Peyğəmbər s.ə.v baxın, onu nəyə yönəldir? Deyir ki, o zaman nafilə ibadətlərini çoxaltmaqla bunun üçün mənə yardım et. Yəni, Peyğəmbər s.ə.v-lə birgə cənnətdə olmaq istəyən sahabə idi. Peyğəmbər s.ə.v onu nəyə yönətdi? Nafilə ibadətlərə. Nafilə ibadətlərini çoxaltmağa. Nafilə ibadətlərini çoxaltmağa yönətdi. Baxın, başqa nə qədər fəzilətli, vacib, daha da mühüm əməllər var idi. Onları demədi. Dedi ki, nafilə ibadətlərini çoxaltmağa. Ki, yəni, cənnətə düşmək üçün səbəb olsun. Və ona görə insan, yəni, ahirət üçün əməl etməyə həris olmalıdır. Nafilə ibadətlər üzərində, yəni, davamlı olmağa həris olmalı. Və Peyğəmbər s.ə.v. Səhih Buxarıda gələn hədisdə buyurur ki, Əhəbbul əməli iləllah ədvəmuhə və inqal. Allaha ən sevimli olan əməllər az olsa belə üzərində davamlı olan əməllər. Az olsa belə üzərində davamlı olduğunuz əməllər. Ona görə çalış, yəni, salih əməllər üzərində davamlı olmağa. Və baxın, hətta cənnət əhlindən sonra cəhənnəm əhli belə. Yenə əmələ ehtiyacları var. Və Allah təala Quran-ı Kərimdə buyurur ki, وَهُمْ يَسْتَرِخُونَ ف۪يهَا Onlar deyir ki, cəhənnəm əhli orada fəryad qoparacaqlar. رَبَّنَا اَخْرِجْنَا نَعْمَلْ صَالِحًا غَيْرَ الَّذ۪ي كُنَّ نَعْمَلْ Deyəcəklər ki, Rəbbimiz, bizi buradan çıxart. Dünyada ikən etdiyimiz əməlləri yox da, salih əməlləri edək. Dünyada ikən etdiyimiz əməlləri eləməyək, salih əməlləri işləyək. Baxın, cəhənnəm əhli nə istədi? Salih əməl işləməyi. Nəyi ümid elədi? Nəyi arzu elədi? Ki, salih əməlləri olsun. Qayıtsın dünyaya və salih əməllər işləsin.
Ve Allah Teala ne diyor? Evvelem nu'ammirkum ma yetezekkeru men tezekkara ve ca'akumun nedir? Bizdir ki onlara düşünen kimsenin düşünebileceği kadar ömür vermedik mi? Ve onlara peygamber de geldi. Ona göre başka ayet Allah Teala buyurur ki Enfal suresinde geçen ayette buyurur ki وَلَوْ رُدُّ لَعَادُوا لِمَا نُهُوا عَنْهُ. Eğer de ki onlar dünyaya kaytarılsalar yine onlara qadağan olunan emelleri edecekler. Yani onların dediği boş sözdür. Ki bizi kaytar, biz salih emel işleyelim. Ama esas şahit olan məqamı nədir? Baxın, cehennem əhlinin de salih emele ihtiyacı var. Ve salih emelin ne kadar değerli olduğunu orada anladılar. Ve onlar neyi itirdiklerini, ne kadar değerli ve hürmetli emelleri itirdiklerini orada anladılar. Ama artık orada fayda vermir onlara. Ve ona göre, yani salih emelleri insan ahireti için artırmalıdır. Ve Peygamber sallallahu aleyhi ve sellem hadiste buyurur. Yani hadis ilahi hadisdir. Ve Allah Teala həmin ilahi hadiste buyurur ki: "Mə təqarrəbə iləyyə abdi bi şeyin illə mim məftarətdu aleyhi." Buyurur ki, kulum mənə ona fərz etdiyim ibadətdən daha üstün bir əməllə yaxınlaşmayın. Ona fərz etdiyim, yəni deməli, kulun Allaha yaxınlaşdığı ən əfsəl əməl nədir? Fərzlər. Sonra nə deyir? وَلَا يَزَلُ عَبْدِ يَتَقَرَّبُ اِلَيَّ بِالنَّوَافِلِ حَتَّ اُحِبَّهُ. Yəni, kulum mənə nafilə ibadətlərlə yaxınlaşmağa davam edər, hətta onu sevərəm. Baxın, Allah Teala'nın sevgisini kazanmağın səbəblərindən. Ki, nafilə ibadətlər. Deyir ki, madam ki, o nafilə ibadətlər üzərində davam edir, onu deyir ki, sevərəm. Və Peyğəmbər sallallahu aleyhi ve sellem, yine bu hədisi yarımçıq qoyub başqa bir hədisə keçirik. Allah hədisi sallallahu aleyhi ve sellem buyurur ki, Allah Teala bir qulu sevərsə Cəbraili çağırar. Və deyir ki, ey Cəbrail, mən filan kəsi sevirəm, sən də onu sev. Və Cəbrail də səmada olan mələkləri çağırar. Və deyər ki, Rəbbimiz filan kəsi sevir, siz də onu sevin. Və yer əhlinin qəlbinə də ona qarşı sevgi qoyular. O kimsə, baxın, nədən yarandı? Nafilə ibadətdən, sünnə əməllərdən, salih əməllərdən insan Allahın sevgisini qazandı. Mələklərin sevgisini qazandı. Və yer əhlinin sevgisini qazandı. Və bu da bitmir. وَإِذَا أَحْبَبْتُهُ كُنْتُ سَمْعَهُ الَّذ۪ي يَسْمَعُ بِي وَبَصَرَهُ الَّذ۪ي يُبْصِرُ بِي وَيَدَهُ الَّذ۪ي يُبْطِشُ بِهَا وَرِجْلَهُ الَّذ۪ي يَمْشِ بِهَا. Eğer de ki onu sevdimse, onun gören gözü, eşiden kulağı, tutan eli ve yeriyen ayağı olarak. Yani alimler hadisin şerhinde buyuruyorlar ki, yani insan haktan başka bir şeye bakmaz. Allah'ın razı kalmadığı şeye bakmaz. Allah'ın razı kalmadığı şeyi dinlemez. Allah'ın razı kalmadığı yere gitmez. Allah'ın razı kalmadığı şeye elini uzatmaz. Yani bakın, neden yarandı bunlar hamısı? Nafile ibadetten. İnsanın fərzlerden sonra etdiyi nafile ibadetlerin səbəbi. Ve bu da bitmir. Ve bu da bitmir. Allah Teala hadisin sonunda buyurur ki: وَإِذَا سَأَلَنِي لَأُعْطِيَنَّهُ وَإِذَا اسْتَعَاذَنِي لَأُعِذَنَّهُ. Eğer de ki menden bir şey isteyerse ona istediğini veririm. Mütlek veririm deyir. Mütlek ona istediğini veririm. Eğer menden deyir ki bir şeyden korkup mənə sığınarsa onu koruyarım. Yani bakın, yani nafile ibadetlerin, salih emellerin insanın salih emel üzerinde davamlı olmasının sebebi, neticesi ve onun xeyirli sonluğu ara getirip çıxarır ki, yani insana görün ne kadar fayda verir. Ona göre yani çalışmalıyıq ki, yani salih emelleri artırmağa ve insan ne kadar ki vaxt var, mühlet var, salih emellerini artırmalıdır. Ve ne kadar ki yani bu Allah Teala'nın bize verdiği nefes tükenmeyip insan salih emellerini artırmalıdır. Ve vaxtını korumalıdır. Vaxtını boş, değersiz şeylere yok, ahiret için fayda olan şeylere geçirmeli. Bazen görsen ki insan yani elə əməl üzerinde saatlerle vaxt geçirir, halbuki o əməlindən savab kazanabilir. Ama ki
niyetine göre savab kazanmır. İşte olur. Eğer niyeti olsa ki evə ruzi kazanmak, Allah'ın ruzisini kazanmak için işleyirəm, onda savab kazanır. Ama görsən ki, insan niyeti olmadığına göre belə əməllərdən savab kazanmır. Və əlbəttə, yəni, insan salih əməl işlədi, salih əməl elədi, bundan bitmir. Bundan da daha təhlükəli məqamlar var. Bəli. Yəni, iş asan deyil. İş ağırdır, vaxt azdır və ona görə insan diqqətli olmalıdır. Yəni, əməl elədim, bundan bitmir. İblis nəyə çalışır? İblis çalışır ki, sən salih əməl eləməyəsən. Ümumiyyətlə, salih əməlin olmasın. Aydındır? Salih əməlin olmasın. İblis buna çalışır. İlk öncə səni əməldən uzaq tutur. Əməli eləməyəsən. Əgər bu mərhələdən keçdinsə, salih əməli eləməyə cəhd göstərdinsə, sənə bunda nəyə çalışır? Bu məqamda ona çalışır ki, salih əməli Allah üçün eləməyəsən. İxlaslı olmayasan. İxlaslı olmayasan əməlində. Etdiyin əməli başqa şey üçün eləyəsən. Başqa bir niyyətlərin olsun. Allah üçün olmasın. Və əgər bu mərhələdən də keçdinsə, Allah üçün elədinsə əməlini tamamlandırdınsa, bundan sonra nəyə çalışır? Əməl eləyəndən sonra sənin o əməlini batil eləsin. Hə, yəni, ola bilər ki, riya ilə, ola bilər ki, ucubla və yaxud da ki, başqa-başqa xəstəliklərlə sənin etdiyin əməli batil eləsin. Hə, sən yaxşı oğlansan, bomba oğlansan, heç kim qalxmayıb bu dəqiqə, hamı yatır, sən oyaqsan. Hə, və yaxud da ki, başqa-başqa vəsvəsələrlə. Ona görə insan əməlini batil edən şeylərdən də qorumalıdır. Əməlini puç edən şeylərdən də qorumalıdır. Əməl elədim, bitdi, bundan kitab bağlanmır. Və alimlər buyurlar ki, insanın əməlini puç edən şeylər var. Və bunlar çoxdur. Və bunların ən mühümlərindən bir neçəsini zikr eləmək istəyirəm. Alimlər buyurlar ki, insanın əməlini puç edən, boşa çıxaran ən böyük şey şirk və küfürdür. Şirk və küfürdür. Və Allah təala Quran-ı Kərimdə buyurur ki: "Və men yekfur bil imani faqad habita amaluhu." Kim iman gətirdikdən sonra küfr edərsə, onun əməlləri boşa çıxar. Və həmçinin baxın, Allah təala Quran-ı Kərimdə Peyğəmbər sallallahu əleyhi və səlləmə buyurur: "Və laqad uhiya ilayka və ilallazina min qablik la in ashrakta la yahbatanna amaluka və la takunanna minal khasirin." Deyir ki, artıq biz sənə və səndən əvvəlki peyğəmbərlərə də vəhy etdik. Nəyi vəhy etdik? Əgər Allaha şərik qoşsan, sənin bütün əməllərin puç olacaq. Sənin bütün əməllərin boşa çıxacaq. Alimlər deyirlər ki, İmam Qurtubi Rahimullah təfsirində deyir, İmam Qurtubi Rahimullah deyir ki, şək yoxdur ki, nə Peyğəmbər sallallahu aleyhi və səlləm, nə də ki, ondan əvvəlki peyğəmbərlər şirkə düşməmişdilər. Hətta peyğəmbərliklərindən qabaq belə onlar şirkə düşməyiblər. Deməli, bu xitab kimədir? Ümmətədir. Xitab Peyğəmbər sallallahu aleyhi ve sellem olsa belə, yəni yönətmək, öyrətmək, başa salmaq ümmət üçündür. Ki, insanın əməlini puç edən şeylərdən birisi də insanın Allaha şərik qoşmasıdır. Allaha şərik qoşmasıdır. Və ona görə şirk insanın bütün əməllərini puç edir. Baxın, insan 50 il, 60 il, 70 il namaz qılır, Allahdan gerisinə qurban kəsir. Allahdan gerisinə dua eləyir. Allahdan gerisinə nəzir verir. Amma xəbəri yoxdur ki, Allah qorusun, insanın bütün əməllərini puç eləyir bunlar. Şirk insanın əməllərini puç eləyir. Və alimlər ona görə belə bir qayda çıxarırlar ki, Allah təala bizə nəyi əmr edibsə, onun barəsində öyrənməyi də əmr edib. Allah təala nəyi bizə vacib edibsə, onun barəsində öyrənməyi də vacib edir. Və Allah təalanın bizə olan ən böyük əmri də nədir? Tövhid. Deməli, tövhidi öyrənməyi də Allah təala bizə vacib edir. Və ən böyük əmir tövhiddir və ən böyük qadağan da şirkdir. Ən böyük qadağan da şirkdir. Və insan ona görə tövhidi öyrənməyə və tövhidi bilməyə, tövhidi yaşamağa
Yani həris olmaq. Və həmçinin alimlər, yəni şirkdən sonra insanın əməlini puç edən ən böyük səbəblərdən riyanı zikr edirlər. Riya insanın etdiyi əməli Allahdan qeyrisi üçün etməsidir, yəni kiməsə göstərmək və yaxud da ki, eşitdirmək niyyəti ilə. Və əlbəttə bu da təhlükəlidir. Riya özü şirkdən sonra ilk qeyd olunan əməllərdəndir ki, insanın əməllərini puç eləyir. Və bəzən insan buna fikir vermir, məhəl qoymur, vecini almır və yaxud da ki, bilmir riyanın nə qədər təhlükəli olduğunu. Amma riya insanın əməllərini puç eləyir. Və bir gün Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələri belə toplaşıb öz aralarında Dəccalın fitnəsi barəsində danışırlar. Onun fitnəsinin necə təhlükəli olması, necə zərərli olması barədə. Necə böyük bir fitnəsi, şəri olması barəsində. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bunların yanına gəlir və soruşur ki, nə barədə danışırdınız? Və sahabələr deyirlər ki, Məsih Dəccalın fitnəsi barədə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Ələ uxbirukum bimə huvə əxvafu əleykum min fitnəti Məsih Dəccal. Sizə deyir ki, Məsih Dəccalın fitnəsindən də daha çox qorxduğum əməl barədə xəbər verinmi? Və sahabələr deyirlər ki, əlbəttə yalan elçisi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Əş-şirkul xafi, gizli şirk. Baxın, Məsih Dəccalın fitnəsindən də daha çox qorxuram. Özdə xitab kimədir? Sahabələrə. İndi bizdən kimsə deyə bilərmi ki, mən ixlaslıyam? Və yaxud da ki, mən tövhidi bilirəm? Deyə bilərmi? Yox. Və sahabələr soruşurlar ki, ey Allahın elçisi, gizli şirk nədir? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəqumu rəculu fəyusalli fəyuzeyyinu salatəhu limə yarahun nəs. Deyir ki, kişi qalxır və namaz qılır və insanlar onu gördüyünə görə namazını gözəlləşdirir. Gizli şirk budur. İnsanlar üçün əməl eləyir. Və riya təhlükəlidir. İnsanın kiməsə eşitdirmək və yaxud da ki, kiməsə göstərmək niyyəti ilə əməl eləməsi riyadan sayılır. Və əlbəttə insan riyanın müalicə olunması üçün daimi üzərində işləməlidir. Bu, hər bir kimsəyə gələ bilər. Vəsvəsəsi gələ bilər. Amma anında ona mani olmalısın. Və biz qayda olaraq ümumiyyətlə nə bilirik? Riya əməli batil eləyir. Hansı əməli batil eləyir? Hansı əmələ daxil oldu sonu? Yəni, məsəl üçün, deyək ki, Quran oxuyuram, 3 səhifə, 5 səhifə Quran oxudum, sonra kimsə daxil oldu, onu gördüm, başladım səsimi gözəlləşdirməyə, niyyətim getdi, tərif olunsun, yenə 3 səhifə, 5 səhifə oxudum, yenə tezdən ayıldım ki, neynirəm mən, tezdən niyyətimi düzəltdim, tezdən başladım ixlaslı oxumağa. Bu arada oxuduğum tərif gözləmək üçün və yaxud da ki, kiməsə eşitdirmək üçün oxuduğum arada bu bir neçə səhifə, o artıq nədir? Riyadır, o məqbul deyil və ona əməldən savab yoxdur. Və yaxud da ki, namaz qılırsan, riya gəldi, riyanı dəf eləmədin. Salam verib qurtarana qədər riyanı dəf eləmədin. Əgər dəf eləsən, yenidən ixlasa qayıtsan, namazdan savab qazanırsan. Amma dəf eləmədinsə, bu cür bitirdinsə, artıq namaz nədir? Batil, yəni qəbul deyil, yəni bu əməldən savab yoxdur. Bu əməldən savab yoxdur. Və bundan da daha şiddətlisini danışacağım. Məşhur hədisdir. Sadəcə bəzən görsən ki, bizim bəlamız budur. Hədisləri eşidirik, amma hədislər barəsində tədəbbür eləmirik, düşünmürük. Hədislərdə bizə çatdırılan mənanı dərk eləməyə cəhd göstərməyik. Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Hüreyra radiyallahu anhdan gələn hədisdə, Səhih Buxarıda keçir hədis, deyir ki, əvvəlu mən tüsə'ar bihimun nar əssələ. Deyir ki, cəhənnəmə ilk atılan kimsə üç kimsədir. Məşhur hədisdir. Hamımız bilirik. Yəni, Quran oxuyan kimsə və sədəqə verən kimsə və cihad edən kimsə. Quran oxuyan kimsəyə deyiləcək ki, Allah-u Teala öz neymətlərini xatırladacaq.
Ve deyəcək ki, sənə bu nemətləri verdim. O deyəcək ki, ey Rəbbim, sənin yolunda oxudum, sənin yolunda öyrətdim. Allah Taala deyəcək ki, kədəbtə, sən yalan deyirsən, sən oxudun ki, sənə alimdir, Quran oxuyandır, biləndir deyilsin və bu sözlər sənə deyildi. Və üzü üstə cəhənnəm atılacaq. Və üçüncü kimsə sədəqə verən kimsə, ikinci kimsə sədəqə verən kimsə gələcək və Allah Taala ona nemətlərini xatırladacaq və o deyəcək ki, ey Rəbbim, sənin yolunda qazandım və sənin yolunda xərclədim. Və Allah Taala deyəcək ki, sən yalan deyirsən, sən xərclədin ki, nə qədər səxavətlidir, nə qədər göməkdir deyilsin və bu sözlər sənə deyildi və üzü üstə cəhənnəmə atılacaq. Və üçüncü kimsə gələcək, cihad edən kimsə, Allah Taala onun öz nemətlərini xatırladacaq və Allah Taala deyəcək ki, sən yalan deyirsən, sən vuruşdun ki, sənə deyilsin ki, nə qədər də qorxmazdı, nə qədər də göməkdir və bu sözlər sənə deyildi. Və üzü üstə cəhənnəmə atılacaq. Bax, alimlər hədisdən fayda çıxarırlar. Bunları cəhənnəmə salan hansı əməllər oldu? Quran oxuyan, sədəqə verən və cihad edən. Düzdür, 3 dənə əməl. Yaxşı, bu 3 dənə əməldən bunların başqa əməlləri yox idi. Yəni, bunların namazı, orucu, ümrəsi, sədəqəsi, deyək, o birisi qisimlər, hər qisimin. Bunların başqa əməlləri yox idi. Əlbəttə ki, var idi. Necə yəni, insan Quran oxuyur, namaz qılmır? Və yaxud da ki, insan cihaddadır, namaz qılmır? Və yaxud da ki, insan, yəni, digər oruç tutmur, digər nafilə namazlar qılmır, Quran oxuyur? Əlbəttə ki, bu mümkün. Deməli, bunların başqa əməlləri də var idi. Amma o başqa əməllər bunların cəhənnəmdən qorunması üçün mani olmadı. Riyanın nə qədər təhlükəli olmasıdır ki, bunların etdikləri digər əməllər bu əməllərdə riya olduğuna görə onların cəhənnəmdən qorunmasına mani olmadı. Sipər olmadı onlar üçün. Yəni, onların bağışlanmasına səbəb olmadı. Bu, riyanın nə qədər təhlükəli olmasıdır. Riyanın nə qədər təhlükəli olmasıdır. Və ona görə insan çalışmalıdır ki, əməllərini ixlas üzərində eləməyə. Və həmçinin alimlər insanın əməlini puç edən əməllərdən xüsusən vurğuluyorlar ki, əsr namazını vaxtından gecikdirmək. Əsr namazını vaxtından gecikdirmək. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə vurur ki, "Mən tərəkə salatəl əsr faqad habita əməluhu." Kim əsr namazını bilərəkdən vaxtından keçirərsə, gecikdirərsə, onun əməlləri puç olar. Onun əməlləri boşa çıxar. Alimlər deyirlər ki, burada hədisdə nə gəldi? Dedi ki, Allah elçisi sallallahu əleyhi və səlləm buyurdu ki, onun əməlləri boşa çıxar. Demədi ki, onun 40 gün əməli qəbul olunmaz və yaxud da ki, 40 günlük salih əməlləri boşa çıxar və yaxud da ki, 1 illik salih əməlləri boşa çıxar demədi. Dedi ki, onun əməlləri boşa çıxar. Deməli, nədir? Bütün əməllər ora daxildir. Bütün əməllər ora daxildir. Və xüsusən də ki, əsr namazının vaxtında qılınması barəsində yəni belə bir çəkindirən hədis var. Və baxın, bu bir dənə namazı tərk edən kimsədir. Bəs heç namaz qılmayan kimsə necə? Bu bir dənə namazı vaxtından üzürsüz yerə, səbəbsiz yerə, şəri bir üzür olmadan vaxtından keçirən kimsədir. Yaxşı, heç namaz qılmayan necə? Daha da pisdir, daha da təhlükəlidir. Yaxşı, və yaxud da ki, namaz qılır, başqa namazlarını da tərk edir. Səhər namazını və yaxud da ki, İşa namazını və yaxud da ki, günorta namazını vaxtından keçirir. Gün ərzində bir dənə yox, başqa da digər namazların da vaxtından keçməsinə belə deyək ki, səbəb olur. Daha da təhlükəlidir. Ona görə insan həzər eləməlidir, insan qorxmalıdır. Və həmçinin alimlər buyururlar ki, insanın əməllərini puç edən, boşa çıxaran günahlardan, belə deyək ki, əməllərdən alimlər buyururlar ki, insanın Allahın şəriətində Allahın adından elmsiz danışması. Və bu dəfələrlə vurğulanır. Dəfələrlə vurğulanır ki, insan Allahın dinində, Allahın şəriətində elmsiz danışmaqdan həzər eləməlidir.
elmsiz danışmaqdan, Allahın adından elmsiz danışmaqdan həzər eləmək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, deməli iki qardaş, iki dost olur, onların birisi ibadət əhli olur, elmli olur, digəri də ki, yəni ticarətdə, belə deyək ki, dünya ilə məşğul olan bir adam olur və bu ibadətdə olan qardaşı o birisinə deyir ki, Allaha and olsun ki, Allah səni bağışlamayacaq. Allaha and olsun ki, deyir ki, Allah səni bağışlamayacaq. Və Allah Tala ilahi hədisdir. Allah Tala deyir ki, mən zəlləzi yətəəllə əleyyə. Mənim adımdan danışan kimsə deyir, hanı? Mən deyir ki, filan kəsi bağışlamayacağım deyir. Deyir ki, Allaha and olsun, Allah Tala öz nəfsini and içir. Öz şərəfli nəfsini and içir. Deyir ki, mən onu bağışladım və sənin də əməllərini boşa çıxartdım. Sənin də əməllərini puç elədim. Və alimlər ona görə bu hədisdən fayda götürürlər ki, insanın Allah barəsində, Allahın dinində, Allahın şəriətində elimsiz danışması onun əməllərinin puç olmasına səbəb ola bilər. Ona görə insan ehtiyatlı olmalıdır. Tələsməli deyil. Yəni, baxın, yəni, indiki İspaniyadan, Əndəlüsdən insanlar dururlar, gəlirlər Mədinəyə, İmam Malikin yanına. Və İmam Malik Rahimallaha deyib, gətirirlər, suallar var, cəmatın sualları gətiriblər. Suallar yığıb gətiriblər İmam Malikə ərz eləməyə. Və İmam Malik Rahimallah Mədinənin imamı idi. Və İmam Malik Rahimallah deyir ki, 70 dənə alim mənə icazə vermədikcə mən fətva verməmişəm. Və İmam Malik Rahimallaha sualları oxuyurlar və o 40 dənə sualdan 3-ünə və ya 4-ünə cavab verir. Və cəmaat deyirlər ki, şeyx, biz Əndəlusa qayıdırıq. Cəmaat bizdən cavab gözləyir. Biz cəmaata nə deyək? Deyir ki, gedin deyin ki, İmam Malik bilmir. Gedin deyin ki, İmam Malik bilmir. Yəni, bugün 70 dənə alimdən icazə alan demirəm. Heç alimi görməyən kimsələr elə cürətlə danışır. Yəni, valla, təhlükəlidir. Valla təhlükəlidir. Ona görə insana ehtiyat eləməlidir. İnsan, yəni Allahın dinində, Allahın şəriətində elmsiz danışmaqdan, hətta bildiyi məsələlərdə belə bəzən dəlilsiz danışmaqdan. Ona görə baxın, Muhammed ibn Abdullah İbrahim Allah usul üsələ sən yazanda o ilk müqəddimədə 4 dənə qayda gətirir. Yəni elm, öyrənmək, bilmək, əməl etmək, dəvət etmək və bunun üzərində səbirli olmaq. Və həmçinin orada şeyx nəyə gətirir? Deyir ki, İslam, yəni bilmək deyəndə, öyrənmək deyəndə nə daxildir? Rəbbini tanımaq, Rəbbini bilmək, Peyğəmbərini tanımaq, Peyğəmbərini bilmək, elmli olmaq və İslam dinini dəlillərlə bilmək. Deməli ki, İslam dinini bilmək. İslam dinini öyrənmək, İslam dinini dəlillərlə bilmək. Yəni, o demək deyil ki, sən hansısa bir məsələni bilirsənsə, sən danışmalısan. Yəni, bəzən də görsən ki, bu, yəni, təzə elm tələb edən kimsələrdə bu cür vəsvəsə yaranır. Ona görə İbn-i Cəvzə Rəhimallah Təlbisil İblis kitabında, İblisin vəsvəsələri kitabında insanlardan danışır. Qism insanlar var ki, onlara şeytan bu cür vəsvəs eləyir. Alimlər, müftülər, qazilər, dəstəmaz alan kimsə, qüsul alan kimsə, hətta ayaq yoluna girəndə necə vəsvəs eləyir? Ondan danışır. Və həmçinin bir fəsil ayırıb nədən danışır? Yeni elm tələb edən kimsələrə olan vəsvəsəsi. Bilirsən, danış, fətva ver. Sən bunun əhlisən, da, hər şey yaxşıdır. Allahın haqqıdır, çatdırmalısan. Yəni, görürsən ki, insan... Yəni, elmsizliyi ucbatından bu vəsvəsələrə düşür. Amma həqiqi elm insana nəyi göstərməlidir? Təvəzzükarlığı. Cürətli olmağı yox, təvəzzükarlığı öyrətməlidir. Əgər elm Quran və sünnədən qaynaqlanan elm isə, insan təvəzzükar olmalıdır. Cürətli yox. Ki, hə, siyo, davay, kameraları qoşun, mikrofonları verin. Yəni, belə yox. Buna həris olmalı deyil. Əksinə təvəzzükar olmağa həris olmalıdır. Baxın, sələflərdən birisi deyir ki, ağlayır. Sələflərdən birisi ağlayır.
Adını unutmuşam. Bu DG adıma gelmiyor. Seleflerden birisi ağlayır. Ve ondan soruşurlar ki ne olur niye ağlayırsan? Deyir ki İslam'da əzəmətli bir iş baş verdi. Deyirlər ne oldu? Deyir bilmeyen kimsədən fətva soruşdular. O da cavab verdi deyir. Bilmeyen kimsədən fətva soruşdular. Cahil kimsədən. O da deyir ona cavab verdi deyir. Baxın necə əzəmətli iş kimi baxardılar sələflər buna. Necə böyük, yəni məsuliyyətli bir iş kimi baxardılar. Sələflər nəyə görə qazilikdən qaçırdılar? Sələflər nəyə görə müftilikdən və yaxud da ki bu vəzifələrdən qaçırdılar? Nəyə görə istəmirdilər? Onun məsuliyyəti var. Bunun öhdəliyi var. Elə rahat deyil çıxıb danışasan ki filan kəs kafirdir, filan kəs belədir, filan kəsə hökm ver, bunun başını kəs, bunu belə elə. Yox, rahat deyil. Buna elm lazım. Buna məsuliyyəti var bunun. Asan bir şey deyil. Ona görə insanın Allahın dinində, Allah barəsində, Allahın şəriətində elmsiz danışması onun əməllərinin puç olmasına səbəb ola bilər. Ona görə insan diqqətli olmalıdır. Kiməsə hökm verməyə tələsməli deyil. Kimisə barəsində nəsə danışmağa tələsməli deyil. Bunlar hamısı səbir, hikmət, elm tələb edən şeylərdir. Və nə qədər insan səbirli, hikmətli və elmli olarsa, o qədər də dəvətində bərəkət olur. Yəni, baxın, İmam Əhməd Rahimullah, Əhl-i Sünnənin imamı. İmam Əhməd Rahimullahın fətvalarını müasir alimlərdən birisi topluyub. Və bu boyda qalınlıqda bir kitabdır. Bu boyda qalınlıqda bir kitab İmam Əhməd Rahimullahın fətvaları. Nə fətvalardır? Bütün fətvalar bilirsiniz nədir? Bilmirəm. Xəbərim yoxdur. Elmim yoxdur. Başqasından soruşun. Belə qalınlıqda kitabdır. Bugün elə qardaşlardan elə suallar soruşurlar. Filan kəsi boşuyur, filan kəsi evləndirir, filan kəsi hökm verir. Bu ehtiyat edirlər. Şeyh Fovzandan soruşurlar talaq barədə. Deyir, gedin, deyir, müftidən soruşun. Şeyh Fovzana talaq barədə sual verirlər. Deyir, gedin, müftidən soruşun. Vallahi, yəni bunlar asan şeylər deyil. İnsan elm öyrənməlidir və elmə yiyələnməlidir, elminə artılmalıdır. Amma bu ədəblə, səbirlə, hikmətlə olmalıdır və şəriətin qoyduğu çərçivə ilə olmalıdır. İnsan belə şeylərdə tələsməli deyil. Allahın adından danışmağa tələsməli deyil. Hətta İbn-i Qeym Rahimullah gətirir ki, ayədən istinbat eləyərək, hətta Allahın şəriətində elmsiz danışmaq şirkdən belə böyük günah ola bilər. Şirkdən belə böyük günah ola bilər. Allahın şəriətində elmsiz danışmaq. Ona görə bəzən insan görsən ki, buna diqqət eləmir. Və yaxud da ki, bundan insan qafil olur. Yəni, dini qeyrət oyanır. Hə, sən deməlisən, danışmalısan. Yox, müəyyən çərçivə var. Əlbəttə, hər bir kimsə Allahın dininə dəvət eləməlidir. Həm kişi, həm qadın Allahın dininə dəvət eləməlidir. Amma bu, hər kəsin öz çərçivəsində olmalıdır. Hər kəsin bildiyi yolla, bildiyi şeylər üzərində olmalıdır. Bilmədiyin şeyi artıq yönləndirirsən bilənlərə və yaxud da ki, tələbələrə və yaxud da ki, elməlinə ki, onlardan soruşsunlar, onlardan öyrənsinlər. İnsan özündən, yəni, cürətlənməyə həris olmalı deyil. Əksinə insan, yəni, öyrəndiyi elm ona təvazükarlıq gətirməlidir. Yəni, baxın, yəni, sələflərimiz də belə olublar. Yəni, belə şeylərə, yəni, həris olmayıblar. Vallahi ki, yəni, şeyxlər olub ki, sual vermişik, yəni, bir dənə sual vermişsən, ikinci sualda deyib ki, get, mən müfti deyiləm, get, orada müftilərdən soruş. Və yaxud da ki, sual vermişsən, bir dənə sual vermişsən, ikinci sual verəndə qayıdıb deyib ki, mənə çox məşğul edirsən. Yəni, görürsən ki, insanlar belə şeylərə çox da həris deyirlər. Belə şeylərə çox da maraq göstərmirlər. Onlar əlbəttə ki, dinin onlar üzərində olan məsuliyyətini bilirlər ki, insanlara haqqı çatdırmağı, öyrətmək. Amma onlar yenə də o məsuliyyətdən qorxurlar. Məsuliyyətdən çəkinirlər. Ona görə insan diqqətli olmalıdır. Diqqətli olmalıdır ki, bir kimsə barəsində hökm vermək və yaxud da ki, bir kimsəni təkfir eləmək, Allah barəsində danışmaq,
Allah'ın şeriatında elimsiz danışma. Bunlar Allah korusun, yani insanın əməlini puç edən şeylerden olabilir. İnsan həzər eləməli və diqqətli olmalı. Və Allah'tan istəyirəm ki, Allah Teala bizi bu dünyada, bu müvəqqəti həyatda salih əməllərimizi artırmağa bizə müvəffəq eləsin. Amin. Allah Teala bizə bu dünyadan salih əməl üzərində köçməyə müvəffəq eləsin. Amin. Allah Subhanahu Teala tövhid üzərində, iman üzərində və sünnə üzərində bizim canımızı alsın. Və Allah'tan istəyirəm ki, Allah Teala bizləri həm valideynlərimizin, həm zövcələrimizin, həm övladlarımızın günahlarını bağışlasın. Amin. Allah Teala bizləri sorğu sualsız, hesabsız cənnətinə daxil olan qullarından eləsin. Subhanak Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.